Vətən müharibəsi döyüşləri zamanı yaralanan Sumqayıtlı qazilər daim diqqət və qayğı ilə əhatə olunublar. Ordumuz Allah kömək olsun. Qazilərimiz Allah can sağlıq versin. Şəhidlər Allah rəhmət eləsin. Sumqayıt şəhər icra hakimiyyətinin nümayəndələri torpaqlarımızın erməni işğalçılarından azad edilməsi uğrunda başlanan vətən müharibəsində yaralanan əskər və zabitlərimizi mütəmadi olaraq evlərində ziyarət edir, qazi ailələrinin problemləri ilə maraqlanır. Onlara ərzaq və maddi yardımlar çatdırırlar. Ali baş komandamıza öz minnətdarlığımızı bildiririk ki, bizim əskərlərə, bizim qazilərimizə, bizim şəhid olan əskərlərimizin ailələrinə öz diqqətini yetirir, əsir gəmir. Biz ona görə ona həmişə minnətdarıq, həmişə prezidentimizin arxasındayıq. Biz bir ailə olaraq fəxr edirik ki, belə bir oğul yetişdirmişik. Vətənin qayğısını gedib qalıblar, torpağımızı işğaldan azad ediblər. Qeyd edək ki, sentyabrın 27-sindən başlanmış vətən müharibəsi uzun dövlətçilik və hərb tarixi olan Azərbaycan xalqı üçün fərqli oldu. Şükür olsun, bu günlərim uğur, qələbə bizimdir. Biz o yola çıxanda bir dənə əlim açıb Allaha bir dənə duan elədim ki, səfər bizimdir. Zəfəri sən getir. Şükür olsun ki, zəfər bizdən oldu, zəfər Allahdan. O zəfərimizə də çatdıq. 30 ilə yaxındır düşmən tapdağında olan torpaqları azad etmək hər bir azərbaycanlının ən vacib arzusu və diləyi idi. Və çox sevindirici haldır ki, artıq bütün işğal altında olan torpaqlarımız azad olunub. Qarabağ Azərbaycandır. Bəli, şəhidlərimiz də, yaralılarımız da bizim azadlıq, müstəqillik, yenilməzlik, qəhrəmanlıq simvolumuza çevrildi. Çoxdan gözlədiyimiz bir gün idi. Çox şükür bu günü gördük. Məhz onların sayəsində 30 ildir xalqımızın həsrətində olduğu torpaqlara, hər bir şəhərə, qəsəbəyə, kəndə qayıtdıq. Qarabağda artıq Azərbaycan bayrağı dalğalanır. Bildirək ki, Azərbaycan Respublikasının silahlı qüvvələri ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi, Ermənistan Respublikası tərəfindən işğal olunmuş ərazilərin azad edilməsi uğrunda aparılan döyüşlərdə əsl qəhrəmanlıq nümunəsi, misilsiz şücaət və rəşadət göstərib. Xalqımızın bir sıra igid övladları işğalçı düşmənə qarşı həyata keçirilən əməliyyatlar zamanı şəhid olub, sağlamlığını itirib. Azərbaycan Respublikasında hərbi qulluqçuların və şəhid ailələrinin sosial müdafiəsi və onların rifahının yaxşılaşdırılması daim dövlət siyasətinin əsas tərkib hissəsi olub. Bu istiqamətdə geniş dövlət dəstəyi mexanizmləri formalaşdırılıb. Onlar hər tərəfli dövlət qayğısı ilə əhatə olunublar. Bununla yanaşı şəhid ailələrinin və vətənin müdafiəsində iştirak edən şəxslərin maddi sosial vəziyyətinin yaxşılaşdırılması daim vətəndaş cəmiyyətinin də diqqət mərkəzindədir. Azərbaycan xalqı xeyirxahlıq, fədakarlıq və humanizm prinsiplərini rəhbər tutaraq təmənnasız kömək ənənələrini davam etdirir. Vətəndaşlarımız, xarici ölkələrdə yaşayan soydaşlarımız, sahibkarlar, humanitar və digər təşkilatlar şəhid ailələrinin və hərbi əməliyyat iştirakçılarının zəruri ehtiyaclarının təmin edilməsinə, maddi, tibbi və digər sosial xərclərin ödənilməsinə yardım sahəsində həmrəylik nümayiş etdirirlər. Bildirək ki, Ermənistanın sentyabrın 27-sində ölkəmizə qarşı növbəti hərbi təxribatına cavab olaraq Azərbaycan ordusu Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında torpaqlarımızın işğaldan azad edilməsi uğrunda dəmir yumruq əməliyyatına başladı. Silahlı qüvvələrimizin şəxsi heyəti vətən müharibəsində qəhrəmancasına döyüşərək Ermənistan ordusuna sarsıdıcı zərbələr endirdi. Ermənistanın işğal altındakı torpaqlarımızda illər ərzində qurduğu mürəkkəb konstruksiyalı mühəndis istehkam və bunker sistemləri darmadağın edildi. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.